Gülşat Hanım, son deyərdim ki 3 gündə hava biraz qeyri-sabit keçib və həftə sonu da bir o qədər yaxşı hava müşahidə olunmadı. Növbəti həftə sonu üçün də, yəni bu həftə sonu üçün də eyni halın müşahidə ediləcəyi bildirilir. Son məlumatları sizdən alaq. Çox doğru qeyd elədiniz. Bir neçə gündür ki, ölkə ərazisində küləkli yağıntılı hava şəraiti bölgələrdə də müşahidə olunmaqdadır. Sabah ayın 5-də paytaxtda mülayim cənub küləyi əsəcək, lakin gündüz saatlarında qısa müddətli yağış yağacağı gözlənilir. Lakin ayın 6-dan həftə sonuna dək paytaxtda küləkli hava şəraiti yenidən müşahidə olunacaq. Küləyin maksimal sürəti bəzi ərazilərdə ara bir 22-28 metr saniyədə çatacaq və havanın temperaturu isə günortə saatlarında 15-17 dərəcə isti olacaq. Yəni həftə sonunda da yenidən paytaxtda küləkli hava şəraiti gözlənilir. Bölgələrdə isə artıq bir neçə gündür qeyd etdiyimiz kimi yağıntılı hava şəraiti müşahidə olunmaqdadır. Həftə sonuna dək qeyri-sabit yağmurlu hava şəraiti davam edəcək. Bəzi yerlərdə yağıntıların intensivləşəcəyi, dolu çəkəyi də ehtimal olunur. Və gözlənilən yağıntılarla əlaqədar çaylarda suluğun artacağı da istisna olunmur. Şad xanım, bəs hava nə zamandan etibarən düzələcək? Bununla bağlı hər hansı bir proqnoz var mı? Belə ki, ilkin məlumatlara əsaslansa, əlbəttə olan məlumatlara görə, elə ki, birinci 10 günlüyə qədər, həftə sonuna dək ölkə ərazisində qeyri-sabit hava şəraiti gözlənilir.